Salam hörmətli izləcilər. Bu videoda sizə 7 aprel 2024-cü il tarixində 9-cu siniflər üçün keçirilmiş buraxılış imtahanından Azərbaycan dil fənninin üzrə Qırmızı planet mətninin izahını təqdim edəcəyəm. Mətnini görürsünüz, özünüz PDF-ini yükləyib oradan da oxuya bilərsiniz. Mən burada birbaşa suallara keçirəm. Mətndə tünd qara hərflərlə verilmiş söz hansı cümlədə kontekstdəki mənasında işlənmişdir? Tünd qara hərflərlə verilmiş söz fəth edilmək sözüdür. Ona görə də çanların yaşayışı üçün yerdən sonra ən real görünən bu planın fəth edilməsi çox da uzaq görünmür. Gəl variantlara baxaq. Osmanlı ordusu tezliklə ətraf ölkələri fəth etdi. Burada fəth etmək, işğal etmək mənasındadır. Yəni o əraziləri tutdu, işğal etdi, zəbt etdi. Mətnəçi uyğun gəlməyəcək. Çox keçmək ki, düşmənlər qalını fəth etdilər. Yəni qalını tutdular, yenə zəbt etdilər mənasında. Mətnləkdəki də uyğun deyil. Qartal köyləri fəth etmək üçün doğulmuşdur. Bu mətndəki uyğun gəlir cavabı, yəni düzgün sualımız burada C variantıdır. Yəni köyləri fəth etmək üçün doğulmuşdur. Yəni ə, məsələn, ilan yerdə sürünür, amma deyir qartal isə köyləri fəth etmək üçün, yəni oralara öyrənmək və orada yaşamaq üçün, o yerlərdə uçmaq üçün doğulmuşdur. Və burada deyir, ə, ən riyal yolundan planetə fəth edilməsi çoxluqla görünmür. Yəni oranın öyrənilməsi, oranın İnsanlar tərəfindən mədəni səliməsi, yəni orada insanın öyrənməyə, həm yerdə yaşanması çoxdursaq görünmür. Yəni burada hərkəsi eyni mənanı ifadə edir. Ona görə düzgün cavab seçildi. Almaniyanın Rusiyanı fəth etməyə planları buş oldu. Burada müharibədə fəth edir, yəni işğal edir ərazisini. Ə, silah gücü ilə alır. Bu mənada yenə mətndəki ilə uyğun gəlmir. Hərbi qüvvələri müdafiə olunmuş şəhəri fəth etmək üçün bütün qüvvələrini sərf edirdlər. Burada da yenə A, B, D variantlarında olduqda fəth etmək bir azı işğal etmək, silah gücü ilə almaq mənasındadır. Yəni mətndəki mənasla uyğun gələn yalnız C variantındadır. Mətnə əsasən doğru fikirləri müəyyənin. Marsın da bir zamanlar dünyamız kimi canlı təbiət təhəti olduğu ehtimal olunur. Vağın ehtimal olmur deyir. Bu doğrudur. Yəni mətnə bizə verilib ki, ə, deməli alimlər təxmin edirlər ki, 4 milyard il əvvəl Mars planetimiz kimi mavi idi, dənizləri, gölləri, çayları, təbiətə malik idi. Deməli bu ehtimaldır. Yəni bir zamanlar bizim planetimiz kimi idi. Yəni canlı təbiətlə əhatə olunmuşdu bu toqru fikrdə ola biləcək yerə seçirik. Alimlər Marsda bir zamanlar insanların yaşadığını sübut etmişdirlər. Bu yanlışdır. Belə bir şey sübut etməyiblər. Yəni ehtimal edirlər ki, orada bitki olub, göllər, çaylar və s. olub, amma insanların yaşadığını sübut edə bilməyiblər. Yəni belə bir şey mətnində yoxdur. Marsda yer kimi təxminən eyni vaxtda ətrafında fırlanır. Mars, ə, yəni burada verilib ki, Yer kürəsindəki kimi 24 saatda öz ətrafında fırlanır. Yəni 24 saatə yaxın bir müddətə Mars öz oxutrəmə ilə fırlanır. Bu doğru fikirdir. Deməli 3-ü seçirik. Daha sonra 4-cü fikir. Mars haqqında məlumatlar da ora daxil olanların çəkdikləri şəkillərdən əldə edilmişdir. Mətnində belə bir şey verilmir. Mətnində deyir ki, 2012-ci ildə Marsa göndərilən insansız mobil laboratoriya Marsın indiyə kimi çəkən ən ayrı şəkillərini yerə göndərdi. Mətnində ancaq bizə insansız mobil laboratoriyanın çəkdiği şəkillər barədə məlumat verilib. Yəni insanların, yəni alimlərin çəkdiği şəkillər barədə məlumat verilməyib. Ona görə dördüncü fikir yanlışdır. Doğrusu 함sı olsaq burada 1-nə üstün yəni, D variantı. Əvvəllər hansı işarə qoyulmuş cümlə əslində mətnin neçə hissəsinə aiddir? Əvvəllər işarə qoyulmuş, deməli cümlələrə baxaq. Birinci cümlə: "Bəs bu prosesi reallaşdırmaq üçün insan ömrü kifayət edəcəyimi?" Bu cümlə mətnin nəticə hissəsinə aiddir, çünki ə mətnin sonunda deyir ki, yəni nəcəslə deyir ki, artıq insanlar martı yaşlanacaq xala gətirmək barədə düşünürlər və deyir insanlar dünya yarandığı vaxtdan bəri qrup yaradılıb ki, burada yeni bir mədəniyyət yaratmağa çalışacaqlar. Sonra bu sual verilməlidir ki, bəs pro prosesi yerə yalışdırmaq üçün insan ömrü kifayət edəcəyimi? Yəni sualın ardında da ə, yəni cavab verə bilər ki, insan indiyə kimmi? etdinə reallaşdırır və ona görə də insanlar yaşayış üçün yerdən sonra ən real yoluna patifət elməzdə çoxuzaq görünmür. Yəni burada baxın yüz illər davam edən prosesdir deyir. Bir mədəniyyət yaratmaq. Sonra sual verir ki, bəs bu prosesi, yəni tamamlamaq üçün insan ömrü bəs edəcəyimi? Ardına cavab verir ki, çoxuzaq görünmür. Yəni yəqin ki, bunu edə biləcəklər. Yəni buna görə məs verilmiş cümlə, sual qoyulmuş cümlə bizim doğru cavabımız olacaq. Digərlərinə də baxaq. Məsələn kvadrat qoyulmuş. Deyir 2012-ci ildə Marsa göndərilən insansız mobil laboratoriya Marsin yəqin çəkən ən aydın şəkillərini yerə göndərdi. Burada minnətcə sait deyil, bu əsas cətdir. Yəni deyir ki, şəkilləri yerə göndərdi. Sonra həmin şəkillər asıtsa, məsələn, insanlar müəyyənləşdirir ki, o vaxt orada məsələn həyat olub, çöllər və s. olub. Yəni bu ə, hamısı vermiş şəkillərlə əlaqəli idi. Ona görə nəticə hissəyə aid edə bilmərik. Həmin bax sus quru çöllərdən, toz qranlı xatırlanan torpaqdan başqa ətrafda heç nə yox idi. Bu məhz həmin ə, şəkillərdə insanların gördükləri idi və ə, Arda deyir, su axındar əməy gətirdi, daşı, sınqıldı böyük çıxırlar olsa da, indi orada su olduğunu deməyə əsas vermirdi. Yenə bu da həmin şəkillərlə əlaqəli idi. Yəni bunlar halısı əsasən feil-isə cümlələrdir. Və daha sonra bu cümləyə baxaq. Atmosfer qoruyucu təväksiz qalınca planetin havası dağılmış, okeanlar dənizlər qalıb teyə buxarlanmışdır. Yenə yəni, burada da baxın, mağnit sahəsinə danışılırdı. Daha sonra maqnit sahəsinin təhaulması və s. yəni bir-birilə əlaqə olan cümlələr idi bunlar. Amma yalnız bu üç bucaq qoyulan ə, mətni əvvəlinə yox, nəticə hissəsində axırına aiddir. Buna görə doğru cavab kimi bunu seçdik. Daha sonra bu günəşin zərərli şüalarından və görünüş simlərindən qorunmuşdu cümləsi hansı rəqəmin yerinə qoyulsa, mətnin məzmununa xəlalət gəlməz. Deməli, birinci cümləyə baxaq. Daha doğrusu birinci, e, yəni rəqəm qoyulan yerə. 2012-ci ildə Marsa göndərilən insansız mobil laboratoriya Marsın yəni, diaqram şəkillərini yerə göndərdi. Bu onun ən böyük planet olması fikrini təsdiqlədi. Biz birin yerinə yaza bilmərik ki, bu günəşin zərərli şüalarından qorunmuşdu. Yəni bu deyəndə nəyə nəzər dartır? Burda elə bir şey görməyə şəkillər onu qormuşdu Marsı, görək uyğun gəlmir. Deməli, birinci ola bilməz burda. 2-yə e, baxaq. Su axıntının əmələ gətirdiyi daşlı sığınlıq böyük səhrlər olsa da, bu indi orada soldan deməyə əsas vermirdi. Ardına yaza bilmərik ki, bu onu e, günəşin şüarına qoruyub, yəni su olmaması qoyulub e, Marsı. Belə bir fikir deməklə yanlışdım. Daha sonra üçüncü. Bu doğru olsa, çünki 3 dən əvvəl belə söznə çıxıram ki, Yer kəsstə olduğu kimi Marsın ətrafında qoruyucu maqnit sahəsi ilə əhatə olunmuşdu. Və bu maqnit sahəsdə, baxın, bu deyir. Yəni maqnit sahəsi onun günəşin zərərli şüallarından və kül sistemlərindən qorumuşdu. Ardına deyir ki, lakin qırmızı pəntierdən kiçik və günəşdən uzaq olduğu üçün getdikcə soyumuşdu və bu maqnit sahəsi yox olmuşdu. Yəni görürük ki, məs üçün Yerə gəlcsək, ona görə düz olarsa kimi seçirik A variantını. E, Arxına baxaq. Bu dördüncü cümlənin, yəni dördüncü e, yerə qoymaq olmaz, çünki burada artıq abzas təzə başlayır. Yəni onun belə başlaya bilməsi ki, bu onu qormuş. Yəni əvvəldə hansı cümlə gəlməlidir, sonra bu işlənməlidir. Yəni bu nə isə bildirməlidir. Bu dördüncü yerinə uyğun gəlməyəcək. Və beşincidə də insanlar dünya yandırdıq vaxtdan bəri quru bir yartdı kimi burada yeni bir mədəniyyət yaratmağa çalışıraqlar. Bəli, burada da işləyə bilərik ki, bu Marsı qoruyub. Yəni artıq burada ə, Marsın təbiətindən onu qoromasına danışılır. Yəni 5-ciyə də heç uyğun gəlmir. Doğru cavab burada oldu 3-cü. Daha sonra mətndə mətni əsasən, çədvəlki doğru fikirləri müəyyən edin. Mətndə məlumat var və mətndə məlumat yoxdur. Digər planetlər kimi Marsa həyat qurmaq getdikcə asanlaşır. Ə, deməli, digər planetlər kimi getdikcə asanlaşması mətnində belə bir bir yəni fikir verilməyib. Yəni bizə başqa planetlərdə həyatın asanlaşması və Marsda da bu prosesin asanlaşması barədə heç bir məlumat yoxdur. Yəni mətndə yalnız deyir ki, Yer kürəsində həyat var və Marsda da insanlar ə, istəyirlər ki, həyat qursunlar. Yəni deyir ki, bu planə fərz etməz çox uzaq görünmür. Burada digər planetlərdə həyatın qurulması barədə məlumat yoxdur. Ona görə birinci ola bilməz. Yəni digər planetlər kimi həyat qurmaq Asanlaşır, bu yanlışdır. Mətndə belə bir məlumat verilmir. Qədim dövrlərdən başlayaraq qırmızı planet insanları maraqla rəssət olmuşdur. Mətnin ən birinci cümləsində bizə verilib ki, qırmızı planet altdan Mars gəlim salonlardan insanların diqqətini çəkmişdi. Deməli bu fikir ə, doğru fikirdi. Yəni mətnə məlumat var, 2-ni seçirik. Daha sonra mətnə bu haqda məlumat yoxdur. Mars başqa planetdə oxşarı təşkil edir. Bura da Mars və Yer arasında oxşarlığın olduğu göstərilib. Yəni məsələn deyir ki, Yer kəsə kimi 24 saat əz oxu ətrafında fırlanır və yaxud da şimal cəm qütbəyi parlaqlar buzlaqlara bənzəyir. Ekvator yaxın yerləri səhralara bənzəlmişdir. Yəni oxşarlılıq var aralanda. Deməli bu üçüncü fikir doğru fikirdir. Yəni mətnə bu baxımdan məlumat verilib. Amma fikir versək yanlış cümlə altmada ona görə 3-ü seçməcəyik. Mars planetin təmir birləşməsi səbəbindən qırmızı planet adlanır. Bizim məktəbvəndə deyir ki, qırmızı planet adlanır. Mars kəmyi səbəbindən insanların diqqətini çəkib. Amma niyə görə qırmızı planet adlanır? Bu haqqda məlumat yoxdur. Ona görə 4 seçirik. Doğru cavabımız B variantı 2 və 4. Cədvəllərdəki uyğun fikirləri müəyyənin. Nəticə verilib ki, tənəsrənin qalaktikaya buxarlanması. Bunun səbəbi nədir? Gəl mətnə baxaq. Bu hissədə ə, danışılırdı ki, atmosfer qoruyucu təvəssüf qalmasa planetin havası dağılmış, okeanlar dənizlər galaktikaya buxarlanmışdı. Yəni birbaşa səbəb atmosferin qoruyucu təvəssüf qalması, yəni planetin havasının dağılmasıdır. Gəlin yəni, də baxaq. Atmosferin qorucu təvəssüf qalması. Bu tərifə doğrudur. Yəni incə göstərdiyim şəkildə işlənmişdir. Maqnit sahəsinin yox olması. E, bu da yoxundu. Yəni mətndə deyir ki, qırılsu planet yerdən 2 təbəqə kiçik və qoraxdan çox uzaq olduğu üçün getdiyini soyumuş və maqnit sahəsi yox olmuşdu və atmosfer qoruyucu təbəqə oluncə, yəni həmin maqnit sahəsi qoruyucu təbəqə idi. Bu təbəqə yox olunca, yəni maqnit sahəsi yox olunca dənizlər, okeanlar qat-qat buxarlanmışdı. Deməli, bu da ikinci doğru səbəbdir. Su axıntılarının əmələ gətirib daşlı sığınqlı böyük xırdalan olması. Bunun ideyatı yoxdur. Yəni mətndə deyir ki, Ə, su axıntıları əməyə gətirib, daşlı sınqlı böyük çığırlar olsa da, indi orada su olduğuna təmayyl asız vermirdi. Yəni bunun ə, dənizlərin, okeanların qalıq tebuxarlanmasında heç faydası yoxdu. Yəni bu ə, insanlar sonradan müəyyənləşdirirlər bir fakt ki, orada çığırlar olmuşdu, amma ə, yəni qalıq tebuxarlanma ilə bağlı bu deyil. Yəni bu faydası yoxdur. Üçünü seçmirik. Dünyadakı ən quru sahələrə bənzər ərazəm Marsda olmasının üzə çıxması. Ə, burada da mətnin evvel 1672. Deməli, şimal və cənub qütbəyə parlaqlar, ekvatora, buzlaqlara, ekvator yaxın yerlər sarıqlara bənzəyən alimlər Marsda yaşayışın olması ehtimal edirlər. Yəni bu vaxta düşünürlər. Bunun yenə Mars ərazisində milyon illər boyunca fəls, təsərrüfat qaqtıq buxarlanması heç bir aidiyyəti yoxdur. Yəni insanlar bunu deyək ki, indi isə çıxarıblar. Yəni bu münasibətlər belə bir prosesin səbəbi ola bilər. Yəni bu qalaktik buxarlanma milyonlarla il əvvəl baş vermiş prosesdir. Yəni durunsu ümumiyyətlə səhvdir. Marsda yaşayış olmasının dəqiqləşməsi mətni ümumiyyətlə Marsda yaşayış olması təyinləşməsi faktı verilmir. Yəni ehtimallardır. Həmin insanlar bunu indi dəqiqləşdirəsələr də bunun Marsda milyonlarla il əvvəl ə deməli, dəyənsənin buxarlanması da qartiyə getməsi heç bir aidiyyəti yoxdur. Yəni bu da səbəb kimi verilə bilməz. Deməli, düzgün cavabımız B variantı olsaq 1-nə 2. Mətnin də çərçivə daxilində verilmiş söz, hansı cümlələrdə həqiqili və məsaləti baxımından mətnəki mənasını işlənib. Deməli, burada iz sözdür. Bəzi yerlərdə sayı gölləri xatırladan izlər görmüş və bu planetdə bağlı daha dərin araşdırmaların vacib olduğunu anlamışlar. Burada iz sözü Yəni ə, çığır mə aslında bir nişanə görmüşlər və yaxud da ə, çığır yol görmüşlər. Yəni hər ikisi ola bilər. Məsələn, burada ə, deməli suaxın tərəfindəyyəti çığırları görmüşlər, çığır, iz və yaxud da ə, yəni çuxur görüblər, bir yol görüblər və s. yəni hər hey iki məna dadır bu. Fəramişə deməli biz də burada hər hey iki məna da olanları seçməliyik. Birinciyə baxaq. Bu qoca zaman yazılan mənim həyatımda qoyduğu izlər heç vaxt silinmədi. Van qoyduğu izlər bu məcazi mənadadır. Yəni iz qoymaq özü frazeoloji birləşmədir, məcazi mənadadır. Yəni iz buraxmaq, güclü təsir olmaq. Yəni burada mənəvi bir his, mənəvi izdə söhbət gedir. Həqiqi məna da deyil. Biri seçə bilmərik. Cinayətkarın əzizlərinə məzinin heç bir yerində tapılmadı. Cinayətkarın əzisi. Yəni bu artıq həqiqidir. Görsən görünən izdir. Yəni parmaq isi həqiqə mənadadır. Ona görə 2-ni seçirik. Əskərin ayağındakı dəyərin yara istəyi insan qanını dondururdu. Yenə yara isə biz bunu görsən görə bilərik. E, yəni yaran, təkcə e, ayağında çuxur yaradı və sair bu izdir. E, yəni həqiqə mədə oldan yerə 3 seçirik. İnsan əbədiyətə qorşmaq üçün özünə sonra bir iz qoymalıdır. Burda isə artıq məsalsi mənadadır. Yəni e, iz qoymaq yenə frazaloji birləşmələ tərkibləri. Yəni insan zehnində bir deyək ki, təsir olmalıdır, bir şeylə yadda qalmalıdır mə aslında. Burda yəni iz, yəni mənəvidir, sırf gözlə görünən deyil. Ona görə yenə ə, oldu məcazi məna. Deməli, doğru seçmək, doğru cavabımız A variantı 2 ilə 3. Hansı fikir mətnində nöqtəni yerinə artırılsa, mantiqə əlaqə göstərənlər? Deməli, mətnin nətr hissəsində bir cümlədə nöqtələr qoyulmuşdu. Gəlin bunu əvvəldə oxuyaq. Teşəbbüsə də bu gün sizlər danışacağıq bir prosesdir. Yəni insanların Marsda yeni məcənnət yaratmağı bu proses yüz illər danışacağı bir prosesdir. Sonra deyir, ancaq insan indiyə kimi nəsə edib və ona görə də çaqların yaşayış üçün yerdən sonra ən real görünən bu planetin fəth edilməsi çox uzaq görünmür. Yəni deyir ki, insan bunu edə biləcək çox yaxın zamanlarda. Gəlin baxaq. İstəkləni həyata keçirməkdə çətinlik çəkmişdir. Bu uyğun gəlməyəcək. Çünki insan niyə ki çətinlik çəkmişsə Onda niyə deyir ki, çox təsirlə görünmür. Və fikir versək, bunlar əks fikirlərdir. Yəni indiyə kim çətinliyi çəkmişdi, sonra deyə bilməs ki, ona görə də yaxın zamanlarda fəth edəcək. Görürük ki, əksisi var. Onun görə A ola bilməz. İstəklərini həmişə qoruya bilmişdi. İstəklərini qorumaq bu uyğun gəlmir. Yəni onun həyata keçirməyəndən söhbət gedir burada. Yəni insan ə, istəklərini həyata keçirə bilmişdi. Ona görə də osaq görünmür. Yəni qorumaq burada ə, yanlışdır. Yalnız xəyallarla yaşamışdı. İnsan yalnız xəyallarla yaşamışdı. Son etməsi ki, ona görə də fəth etməsi mümkün görünmür. Yəni xəyalla yaşsaydı istəyini edə bilməzdi. Bu da yenə A variantı olduğu kimi əks fikirdir. Arte də yəni, reallaşdıra bilməmişdi. Yenə reallaşdıra bilməmişdi. Ona görə də yaxın zamanda yəni Marsı fəth edəcək. Yenə yəni, görürük ki, əks fikirdir. Ziddiyyət təşkil edir qar y e variantı. Xəyalını qurduqlarını çoxunu reallaşdırmışdır. Bəli, doğrudur. Yəni xəyalını qurduqlarını çoxunu reallaşdırıb, ona görə də yaxın zamalarda Marsı da fəth edəcək. Yəni bu xəyalını da reallaşdıracaq, həyata keçirəcək. Deməli, düzgün cavab burada y variantıdır. Gəlirik 2-ci sallara. Mətnin üçüncü abzasında məna ca bir-birə səyit olan fikirləri müəyyən edin. Deməli, mətnin üçüncü abzası bu böyük abzasdır. Burada bir-birə əksik təşkil edən fikirlər işlənmişdir. Baxın, bir fikir burada ə, bizə verilib ki, bu onun ən böyük planet olması fikrini təsdiq edir. Baxın, deyir Marsın şəkilləri çəkildi və yerə göndərildi. Bu onun ən böyük planet olması fikrini təsdiqlədi. Və mətn ardında deyir ki, lakin qırmızısı planet, yəni Mars yerdən 2 dəfə kiçik və görüşdə çox ol olduğu üçün getçi soyumuş və maqnit sahəsi yox olmuşdur. Burada deyir ən böyük planetdir. Burada isə deyir ki, 2 dəfə yerdən kiçikdir planə sitiyə tərk edilir. Yəni Mars əslində ən böyük planet deyil. Yəni yerdən 2 dəfə kiçikdir. Burada isə yəni ə, səhv yazılıb ki, ən böyük planetdir. E, deməli, burada bir-birinə zidd olan fikirlər bu fikirlərdir və biz də cavab olaraq yəni həm iki cümləni qeyd etməliyik burada. Yəni izah da verə bilərsiz ki, burada deyir ən böyükdür, orada isə deyir, yerdən kiçikdir. Deməli, faktiki olaraq bir-birinə ziddiyyətə tərk edən fikirlərdir. Və 60-cı sual. SpaceX kosmik şirkətinin qurucusu Elon Musk ilk dəfə Starship kosmik gəmisilə 10 il ərzində Marsa həyatın izlərini daşımağı planlaşdırır cümləsi ilə mətnin hansı hissəsi fikri güvətləndirməyə seçilməsi səslənir? Mətnin hansı hissəsidir? Burada bilirik ki, giriş əsas və nəticə hissə var və burada verilən fikir mətnin nə hissəsindən gələcək? Yəni mətnin ümumi olaraq giriş hissəsi də ümumi məlumat verir ki, Mars İnstantiketini cəlb edib, əsasən danışır ki, yəni oxşarlıqlar var Yer kürəsi ilə, orada o e, fotoşəkillərlə müxtəlif e, yəni Mars haqqında müxtəlif biliklər əldə edilmişdir və s. Amma neçə hissəsində məs fikir versək, e, insanların həmin yerdə həyat yaratmasıdan danışdır. Yəni deyir, insanlar Marsı yaşanacaq bir hala gətirmək barədə düşünülür. İnsanlar dünya yerdə vaxtdan bəri qurub yaratdıqları ki, yəni, burada yeni bir məhəyyət yaratmağa çalışacaqlar. Və deyir, yaxın zamanlarda da bu flaş fəth ediləcək. Və burada da məs ondan danışdır. Yəni deyir ki, 10 il ərsində Marsa həyatın izlərini daşıma planlaşdır. Yəni yaxın zamanlarda deməli Yer kürəsinin ilk izlərini Marsa daşıyacaqlar. Deməli, burada biz cavab kimi qeyd edəcəyik ki, neçə hissəsincə vətənləndirmə və əsaslandırma yaza bilərik ki, mətnin giriş və əsas səhifəsində Mars haqqında ümumi məlumatlar verilir. Neçə hissədə isə fəth edilməsindən danışdır. Yəni verilmiş fikirdə məsəl Marsın fəth ediləcəyi ilə bağlıdır. Yəni bizə sualda verilən fikir. Yəni onun ərsində il olmaz. Marsa ilk həyat üçün su, oksigen və bəzi əşyaları daşmağı planlaşdırır və bu da oranı yaşanacaq hala gətirmək prosesinin bir hissəsidir. Yəni bu şəkildə çağlantırmalar. Mətnin səhnəni verdim. İzlədiyiniz üçün təşəkkürlər.